yanvarın 25-dən itibarən hazırlıq kurslarının fəaliyyətinə də icazə veriləcək. Biqaz bildirir ki, bu barədə Virtual Az Orqa Nazirlər Kabinetinin mətbuat katibinin rəhbəri İbrahim Məmmədov məlumat verib. İbrahim Məmmədov deyib ki, Nazirlər Kabineti yanında operativ qərargahın karantin rejiminin yumuşaldılmasına dair yanvarın 16-sında qəbul etdiyi qərarda repetitor kurslarının fəaliyyətinə icazə verilməsi də nəzərdə tutulur. Qərara əsasən fəaliyyət bərpa olunan iş və xidmət sahələrinin sırasında fərdi, tədris və repetitor xidmətləri də var. Repetitorların fəaliyyətlərinə böyük qruplar halında məşğələlər aparmamaqla icazə verilir. Belə ki, hazırlıq qruplarında maksimum 9 şagird məşğul ola bilər. Bundan artıq şagirdin məşğələlərə cəlb olunması, karantin rejiminin pozulması hesab ediləcək.